Deməli, bu ilk dərsimiz nitro birləşmələr, aminlər, anirin bunlardan danışacaq. Bir də amin turşular. Deməli, mavi qolunda karbohidrogen radikalı ilə birləşmiş nitro qrupu varsa, bu sinif birləşmələrə NO2 qrupu varsa, nitro birləşmələr deyilir. Məsəl üçün, nitrometan, NO2, CH3, NO2. Elə bil ki, metandan bir hidrogen qoparıb yerinə NO2 qoyuruq. C2H5, NO2, nitroetan, nitropropan və s. Deməli, karbohidrogen radikalının təbiətinə görə nitro birləşmələr həm aromatik, həm də alfatik olmaqla bölünür. Bax, bu yazdıqlarımız alfatikdir. Məsələn, nitroalkanlar deyək. Aromatik birləşmə olanda birbaşa aromatik halqa və ona birləşmiş NO2 qrupu olur. Yəni, bu isə aromatik birləşmələrdir. Nitro birləşmələri beynəlxalq üsulla adlandırmaq üçün nitro birləşmənin tərkibindəki radikala uyğun gələn karbohidrogen qarşısına nitro sözü əlavə edirik. Dediyim kimi, nitro, metan, nitro, benzol və s. Əgər şaxəli quruluşdadırsa, yəni, məsəl üçün götürüb izopropil radikalı, izobutil, ikili butil, məsələn, orada birləşibsə NO2, nitron qrupun yerini göstərik. Məsələn, CH3, CH, NO2, CH2, CH3. Bura ikinciyə nitro qrup birləşib. 1, 2, 3, 4. Deyirəm 2 nitro butan. 2 nitro butan olacaq. Və ya götürürəm aromatik halqanı. Ora NO2, NO2, bura qoyuram NO2 və burada CH3. Bilirəm ki, nitro qrup olmasa bunun adı toluol idi. Amma indi nitro qrup birləşib 2, 4, 6 tri nitro toluol deyəcək. Yəni bu tür şəkildə. Sonra nitro birləşmələrdə izomerlik olur. NO2 qrupunun yerinə görə bir var propil radikalına birləşir, bir var izopropil. Və ya NO2 qrupunun yeri saxlanılır. Kənar üzərində də dəyişiklik olur. Məsəl üçün götürürəm CH3, CH2, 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 NO2. Bu nitrobutandır. Ya da götürürəm CH3, CH, bura qoyuram CH3, bura CH2, NO2. Buna deyirəm 2 nitro, daha doğrusu 1 nitro, birinciden 5. 1 nitro, 2 metil, propan. Nitro qrup yaxın olan tərəfdən nömrələyəndə 1, 2, 3. 1 nitro, 2 metil, propan. Belə. Nitro birləşmələrdə azot 4 valentli olur. Azot 4 valentli olur. Oksidaşma dərəcəsi isə müsbət 3 olur. Oksidaşma dərəcəsi müsbət 3 olur. Azot sp2 hibrid halda olur. sp2 çünki 3 sigma çıxır. Quruluşunu çəkəndə görünür. Bu belə. Bax, belə də. NO2 sonlanır. Burada hər hansı bir CH3 birləşdirilir, tapılır nitro birləşmələrdə. Müsbət 3 valenti 4. Deməli, düz çəkmədim. CH3. Yəni belə. Onun nöqtə şəklində göstərilir. Delakallaşmış rabitədir. Lokal bir yerə aid olan, delakallaşmış bir yerə aid olmayan. Yəni, sonuncu elektron cütü əslində bu cür formada fırlanır aralıqda. Yəni, belə. Oksidaşma dərəcəsi isə müsbət 3. Deməli, nitro birləşmələr nitrolaşma reaksiyası ilə alınır. Məsəl üçün, Konovalov reaksiyası var idi alkanlarda. Götürürəm, məsələn, C3H8. Bax, bunun nitrat turşusundan reaksiyasını yazsam, qatı nitrat turşusu buxarlarından qatı. Bu zaman C3, H7, NO2, buradan hidrogen, buradan da OH birləşərək su əmələ gətirəcək. Aminlər tərkibində NH2 qrupu olan birləşmələrdir. CH3, NH2 və ya götürürəm üçlü butil radikal CH3, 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 NH2, üçlü butil amin və s. Yəni, aminlər tərkibində NH2 qrupu olan birləşmələrdir. Səmərəli adlandırmada amin sözü radikala birləşdirilib oxunur. Məsələn, ikili amin, üçlü amin, metil, izopropil amin və s. yerini demişəm. Məsələn, deyirəm CH3, NH, və qoyuram CH, CH3, burada CH3. Bu olacaq metil, izopropil amin. Və ya məsələn, ikisi də etil olsa, dietil amin və s. Sonra aminlərdə azotun valenti 3, oksidaşma dərəcəsi isə -3. Bax, nitro birləşmədə valenti 4, oksidaşma dərəcəsi müsbət 3. Aminlərdə isə valenti 3, oksidaşma dərəcəsi -3. Çünki amoniakın törəməsi kimi baxırıq. Amoniakın tərkibindəki hidrogenlər əvəz olur. İndi gəldik bunlarda
Ümumi formulası NH2N plus 1 NH2 birli aminlərdə, ikili aminlərdə radikalın sayı artır, NH-ın sayı azalır. O formada gedir. Burada karbon atomlarının sayı N, hidrogen atomlarının sayı 2N plus 3, biri burada, ikisi burada, azot atomu 1. Sonra sigma atomu, ümumi atomunun bir vasitəsizlikdir. Burada 3N'dir, üstə gələk 3, ona görə bunu çıxsaq qalacaq 3N. Ümumi atom baxın 3, 3, 3, 4. Burada ümumi atom 4'tür. Sigma rabitəsi bir vasitəsizlik, yəni 3N üstə gələk 3'ə bərabər. Hibrid orbitallar isə sp3 hibrid orbitaldır. sp3 hibrid vəziyyətindədir. Burada karbon da, azot da. Rabitədə iştirak edən hibrid orbital deyəndə 4N üstə gələk 3 olacaq. Niyə? Baxmayaq ki, azot burada sp3 4 hibrid orbital var. Onun üçün rabitədə iştirak edir. Biri burada, ikisi isə hidrogenlərdən, yəni 4N üstə gələk 3'ə bərabərdir. Proton, neutron sayıda yerinə qoyub hesablamaq mümkündür. Gəldi izomerliyi. 3 səbəbdən izomerlik yaranır. Birinci, karbon zəncirinin quruluşuna görə izomerlik. Məsəl üçün, butil amin və ya izobutil amin və ya amin qrupunun yerini dəyişirəm, ona görə izomerlik var. 1, 2, 3 belə propanı qoyuram, mərkəzində NH2 qoyuram və ya 1, 2, 3 qoyuram, baş tərəfdən NH2-ni birləşdirirəm. Yəni NH2-nin yerinə görə də izomerlik var. Sonra aminlər birli, ikili, üçlü aminlər olaraq növlərə bölünür. C2, H5, NH2. Bax, bu birli amindir. Sonra götürürüm CH3, NH, CH3. Bu isə ikili amindir. Deməli, birli amindir ki, amonyakda bir hidrogen qrupdan metil və ya etil qrupu ilə əvəz olunsun, hər hansı radikaldan da. Deməli, ikili amində isə 2 dənə iki hidrogen birləşir. Əvəz olunur, üçlü amində 3 əvəz olunur. Yəni, beləliklə, hidrogenin əvəz olunmağına görə birli, ikili, üçlü aminlər var. Bunlarda sinif daxili izomeri dedik. Bir də var optik izomerlik. Optik izomerlik, əgər asimetrik karbon atomu varsa, ona optik izomerlik deyilir. Məsələn, karbonu qoyuram. Bilirəm ki, aminlərdən danışıram. Yəni, NH2 qrupu olmalıdır mütləq. Bunlarda əlavə olaraq hidrogen, metil və etil. Yəni, sırası ilə getdim. Bax, 4 müxtəlif qrup aldım. Aminlər deyə NH2. Ən kiçik radikaldan başlayıram düzməyə metil, etil bu formada düzülür, yazılır. Və indi bunu adlandıranda deməli, ən uzun zənciri götürürəm və NH2 yaxın olan tərəfdən nömrələyirəm. 1, 2, 3, 4. Birinci amini deyirəm. 2 amin butandan izomerlik başlayır. Adlandırmaq üçün deyim kimi karbona birləşmiş aminlər də deyilir. Radikal varsa yerini, sayını göstərirsən. Adlandırmaq üçün ən uzun zənciri seçirik. Birinci amin, sonra isə radikallar digərləri adlandırılır. Məsəl üçün, belə bir birləşmə verilib. CH3, bura qoyuram CH3. Uzadaq bura bir dənə izopropil yazaq. CH3, burada qoyuram CH3. Burada qoyuram NH2. Burada adlandırmaq üçün amin qrupu yaxın olan tərəfdən nömrələdim. 1, 2, 3, 4. İkinciyə deməli amin birləşib. Həm də ki, ikinciyə gətirib metil qrupunu da birləşdirmişəm. Birinci aminin yeri deyirəm. Deyirəm 2 amin. Sonra ikinci, üçüncüyə metil birləşib özdə 2 dənədir. Fiziki xassələri, doymuş aminlərin ilk nümayəndəsi metilamin, dimetilamin, sonra trimetilamin. Bax, bunlar 3 karbon atomu, 1, 2, 3 karbon atomu olanlar. Amonyak yeli qazlardır. Orta üzvlər xarab olmuş balığı verən mayelərdir. Deməli, birincisi qazlardır. Sonra metil, trimetil. Orta üzvlər balığı verən mayelərdir. Ali aminlər isə bərk haldadır. Sonra aminlər deməli suda yaxşı həll olurlar. Əsas da ilk nümayəndələri. Suda məhlulda aminlər molekulları ilə hidrogen rabitəsi əmələ gətirirlər. Deməli, onun molekul kütləsi eyni kütləyə malik olan karbohidrogenlər, daha doğrusu suda həll olma qabiliyyəti eyni kütləyə malik olan karbohidrogenlərlə müqayisədə yüksəkdir. Çünki onda hidrogen rabitəsi var. Nisbi molekul kütləsi artdıqca aminlərin suda həll olması azalır. Bu da digərlərində olduğu kimi də oldu. Necə burada da elə deyirik. Deməli, burada həm NH-dan NH 3.NH rabitəsi var. Azot arasında məhlulda həm oksigen, hidrogenlə oksigen arasında var. Yəni 2 qat burada hidrogen rabitəsi var. Birli ikili aminlər polyar NH rabitəyə maliklər. Ona görə də onların molekulları öz aralarında belə NHN, OHH tipli, oksigen tipli
hidrogen rabitəsi əmələ gətirirlər. Hərdən sual verir ki, bax, buradakı rabitənin möhkəmliyi, oksigenlə olan rabitənin möhkəmliyindən necə fərqi var? Bax, buradakı rabitə, oksigen, hidrogen arasında olan rabitənin möhkəmliyi azotla hidrogen olan rabitənin möhkəmliyindən daha çoxdur. Çünki deməli, orada bunların elektromənfiliyinə baxırıq. Oksigen elektromənfiliyi azotun elektromənfiliyindən çoxdur. Ona görə də bu oksigen hidrogen arasında olan rabitənin möhkəmliyi də azot hidrogen arasında olan rabitənin möhkəmliyindən çoxdur. Ona görə də metil amin təxminən eyni nisbi molekulyasına malik metanoldan daha aşağı temperaturda qaynayır. Yəni bunlarda metil amin NH2 dedik. Bax, bunlarda azotla hidrogen arasında var. Suda o həll olanda orada suda hidrogen, oksigen arasında da rabitə olur. Ona görə də bunlar suda yaxşı həll olur. Amma spirtlərlə müqayisədə, spirtlərdə ancaq OH daxım. Spirtlərin qaynama temperaturu aminlərdən çoxdur. Çünki orada OH-dan elə bir oksigen arasında olan rabitə var. Bir də su molekulu arasında olan rabitə var. Oksigenin elektromənfiliyi çoxdur digərlərindən ona görə. Sonra İndi aminlərin gəldiyi kimyəvi xassələri. Aminlər üzvü əsaslardır. Üzvü kimyada tərkibində NH2 qrupu varsa, bax bunlara üzvü əsaslar deyirik. Tərkibində o karboksil qrupu varsa, üzvü turşular deyilir. Hətta testlərdə var tərkibində NH2 karboksil qrupu olanlar elektrik cəryanı keçirir. Qalan spirtlər nə varsa, onlar yoxdursa elektrik cəryanı keçirmir. Aminlər üzvü əsaslardır. Bunlarda NH3 kimi azotun bölünməmiş elektron cütü var deyə bunlar da donor akseptor rabitəli birləşmələr əmələ gətirir. Məsələn, sudan birləşəndə donor akseptor, H-xlordan birləşəndə donor akseptor rabitəli birləşmələr əmələ gətirir. Yazaq metil amin CH3 NH2 üzərinə gəlim su. Gələn kimi bu zaman alınacaq CH3 deməli NH3 OH. Yəni bax belə donor akseptor rabitəli birləşmə əmələ gətirir. Buna metil ammonium klorid adlandırılır. Aminlərin suda məhlulu lakmusu göyərdir. Amma C6H5NH2 tipli aminlər lakmusa təsir etmir, çünki çox zəifdir. Ancaq yanında digər radikallar olanda təsir edir. Sonra tutaq ki, götürmüşəm 2 amin CH3, 2NH, üstə gələk su götürdüm. Onun sudan reaksiyasından bu zaman CH3-dən 2 dəfə NH2 OH. CH-dən 2 dəfə NH2 OH. Yəni yenə də dimetil ammonium hidroksid əmələ gəlir. Və ya CH3 qrup vasitəsilə sən 3 götürürəm, yəni 3 amin götürürəm. Onun sudan reaksiyasından yenə də hidrogen biri içəridə artacaq. Hidrogen biri NH6-da birləşəcək. CH3-dən 3 dəfə NH, yəni valenti 4 olsun da içəridə. 3 radikaldan birləşir 1 hidrogenlə və OH. Bax, buna trimetil ammonium hidroksid deyilir. Sonra aminlər nə ilə reaksiya girir? Aminlər xlorid turşusuna reaksiya girəcək. CH3, NH3, xlor. Aminlər sulfat turşusuna reaksiya girir. CH3, NH2 sulfat turşusu reaksiya girəcək. Bu zaman buradan alınacaq CH3, NH3, H2SO4 və ya H2SO4 olsa və ya 2 mol ilə girə bilsə H2SO4 2 mol ilə bundan 2 mol götürsək NH2 2 mol götürsək o zaman əmələ gələcək CH3 NH3-dən 2 dəfə SO4 və ya nitrat turşusundan fərqi yoxdur. Bax, belə bir reaksiyalar gedir. Sonra, yəni bunlar belə bir reaksiyalar gerir və donor akseptor rabitəli birləşmələr əmələ gəlir. Bu duzlarda da donor akseptor ion, donor akseptor rabitəsi var burada. Donor akseptor varsa deməli ion rabitəsi var və polar kovalent rabitələr var. Bu da aydın məsələdir. Sonra duzlar, aminlərin əsasları və duzları suda yaxşı həll olurlar. Bir mərhələdə dissosiasiya edilir. Məsələn, götürüb CH3, NH3, bax belə, xlor qoysam, onu bir mərhələdə yaxşı dissosiasiya edir, çünki normal duzdur. Bu zaman CH3, NH3 müsbət üstə gəlir H-xlor. NH3 müsbət, H-xlor yox, xlor. Bir dəqiqə, xlor. Ammonium, elə bir ki, NH4 xloru necə parçalayırıq?
NH4 xlor. Eynən NH4 müsbət, xlor mənfi, düzdürmü? Burada da CH3 NH3 müsbət, xlor mənfi. Yəni bu cür formada dissosiasiya. Alkil radikalların sayı artdıqca əsaslıq güclənir. Aril radikalın sayı artdıqca isə əsaslıq azalır. NH2 alkil amin və ya aril amin arasında yerləşir. Məsəl üçün götürüb CH3-dən 3 dəfə N böyükdür CH3-dən 2 dəfə NH, o da böyükdür CH3 NH2. Sonra ondan sonra yazacaq aril radikalını. C6H5 NH2 böyükdür C6H5 2 dəfə NH böyükdür C6H5 3 dəfə azot. Hansı amində əsasi xassəyə güclüdürsə, hidrogen iyonu daha güclü cəlb edir. Alkil radikalı elektrodonor, aril radikalı isə elektroakseptordur. Bu belə. Amillər ammoniakdan fərqli olaraq havada yanır. Məsəl üçün ammoniaka dedik ki, havada yanmır. Saf oksigndə yanır. Temperaturda yananda təkcə temperatur N2H2O, temperatur katalizator NOH2O idi. Bu belə. Məsələn, bunlara aid məsələlər ola bilər. Belə bir sual var, məsələn. Trimetil amin, metil etil amin və propilamin. Trimetil amin, metil etil amin, propilamin qarışığı 147,5-dir. Qarışığın H-xlorla reaksiyasından neçə qram duz alınır? Fərqi yoxdur. Trimetil amin və ya metil etil amin, propilamin əsasdır ki, tərkibində 3 karbon atom var. C3H9N. Yəni H-xlorla reaksiyasından duzlar alınır. Bu zaman deməli alınacaq C3H9 NH və xlor. NH xlor. Mənə deyir ki, 147,5 qram. Yazıram qarşın H-xlorla reaksiyasından. 59 deyəcək, bu nə qədər verir? 3 vuraq 12, 36, 14, 50, bu da 9, 59 düz hesablamışım. 59-a bir dənə də üstünə deməli C3H9 NH bir də gəlsəm 35,5 edəcək, 95,5 eləyirsə, bəs 147,5-ə nə qədər eləyəcək? Yəni əsas ki, bunlar 3-ü bir yerdə 147,5-də 3-ə vururum, bölüm, ehtiyac yoxdur, onsuz da ixtisar gedəcək. Yəni 147,5-ə nə qədərdir? Bu tipdə reaksiyalar var. İndi gəldik anilin. Anilin benzol həlqəsi və başında NH2 olan birləşmədir. Aromatik amindir, fenil amin də deyirlər. Amin və fenil qrupların birləşməsindən alınır. Karbonun burada valenti 4-dür. Oksidaşma dərəcəsi fərqlidir. Yanındakı hidrogenlərə görə tapırsan. Fenil radikalı elektroakseptordur. Yəni ki, elektron çəkəndir. Fenil radikalı elektroakseptordur. Sıxlığı özünə tərəf çəkir. Və sıxlığı özünə doğru tərəf çəkir və hibrid orbitalı bunlarda necədir? Burada azot da SPH hibrid vəziyyətindədir. Karbonlar da SPH hibrid vəziyyətindədir. Qeyri-hibrid 7S və 7 dənə S orbitalıdır. Bu kənardakı hidrogenlər və NH2-dəki hidrogen və mərkəzdə 6 elektronlu pi rabitə sistemi 6 dənə O, 7, 6, 13 dənə qeyri-hibrid orbitalı olacaq. Bax, burada 5 dənə bunlardır. 1, 2, 3, 4, 5. Bir dənə də NH2-də olan. Yəni 7 burada qeyri-hibrid olacaq. Alınması zinin reaksiyasından alınır. C6H5NO2 üstə gələk CH4 deməli CH4 yox, NH4 CH4 nə idi? NH4S. Bu zaman alınacaq C6H5NH2 üstə gələk 3, üstə gələk NH3, üstə gələk su. Yəni, bax, belə bir reaksiya aparılacaq. Nitro birləşmədir, ammonium sulfiddən reaksiya girir. Amin, kükürt, NH3 və H2O yaranacaq. Sonra, kimyəvi xassələri. Deməli, aminlər kimi bunlarda da əsas xassəsi var. Amma əsas xassəsi birləşməsi, bunun əsası xassəsi digər radikallardan fərqlidir. Amin su ilə, bu fenil amin su ilə reaksiya girmir. Əsaslardan reaksiya girmir, duzla reaksiya getmir. Bu belə. Sonra,
Benzol nüvəsinin reaksiyaları var. Benzol nüvəsinə aid hansı reaksiyaları var? Necə ki, fenolda dedik, burada da bromla reaksiya gedir. 2, 4, 6 trinitro anilin alınacaq. Götürürəm, bax bunu anilin. Bromla reaksiyasını yazıram. 3 mol lazımdır, çünki 3 qəpəsi səhv olunacaq, 3 aşkol kimi çıxacaq. Bu zaman benzol həlqəsi götürürəm. Brom, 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 qeyd elədim, burada NH2. Bax, belə bir birləşməni aldım. Anilin oksidləşdiricilərin təsirindən qara anilinə çevrilir və sonra yuxarıdakı zeynin reaksiyasını sadəcə oksigenlə reaksiya kimi də göstərə bilərik. Anilin xlorlu əhəngi bənövşəyi rəngə boyuyur. Xlorlu əhəngi bənövşəyi rəngə boyuyur. Bu belə. Məsələn, deyir ki, doymuş üçlü amində 13 atom var. Bu amini səmərəli üsuldan adlandır. Üçlü amin deyir. Deməli, birinci 13 atom var deyə, məsələn, CN, H2N plus 1 NH2 düzdür. Burada atomların ümumi sayı 3-ün üstə gələk 3, 1, 1, 4. 3-ün üstə gələk 4-dür, bərabərdir 13. 3-ün bərabərdir 9. N də bərabərdir 3-ə bərabərdir bu formada tapılır. Bu belə. İndi gəldik nələr? Zülallar. Zülallar da alfa amin turşu qalıqlarından alınır. Alfa amin turşu qalıqlarından daha dik beta yox. Axtara bilmərik. Harada variantlarda beta amin turşu gördük. Yəni alfa nədir? Mən keçən dəfə kimyada şeyləri, turşuları danışanda keçdim. Ki, karboksil qrupu heç. Yanında diyan karbonlara baxsam, bu alfadır, bu betadır, bu qammadır, sonra sigmadır, bu formada gedir. Amin turşular tərkibində həm NH2, həm karboksil qrupu olan birləşmələrdir. Həm NH2 qrupu var, həm karboksil qrupu var, hər iki qrup var. Və ümumi formulu mürəkkəb ifirlərdən istifadə edilməli. CN, H2N, O2-yə malikdir. Karbon sayı özü verilib. Burada var, oksigen sayı və s. baxıb tapmaq mümkündür. Sonra, əgər NH2 qrupu ilə tərkibində karboksil qrupunun sayı bərabərsə, lakmus dəyişmir, neytral mühit. Bəzən elə olur ki, NH2 qrupunun sayı karboksil qrupunun sayından çox olur. Axı NH2 əsaslıq göstərir. Bu zaman qələb mühit, tərsinə olanda isə turşu mühit yaranır. Səmərələri adlandırmaq üçün burada da alfa, beta istifadə olunur Yunan əlifbası ilə. Məsəl üçün götürüb CH3, NCH, bura qoyuram NH2, bura COOH. Adlandırmaq üçün karboksil qrupunu nömrələyirəm. 1, 2, 3 və deyirəm ki, ikinci karbon atomuna amin birləşib. 2 amin, 3 dənə karbon olduğuna görə əsas zəncirdə 2 amin propan turşusu. Və ya buna alfa qoya bilərik. Alfa amin propan turşusu və s. adlandırılır. İzomerlik NH2-nin yerinə görə də izomerlik var. Zəncirə dəyişmirəm, NH2-nin yerini dəyişirəm və ya kənardakı zəncirə görə də izomerlik var. Deməli, alfa amin turşu ilə həm də beta. Beta ilə qamma amin turşuları ilə bir-biri ilə reaksiya girə bilər. Bu belə. Amin turşularda stereomintezdən izomerlik, yəni ki, burada asimetrik karbon atomu olan izomerlik var. Yenə də bunu özümüzdən yaradırıq. Karbon qoyuram. Mən amin turşulardan söhbət gedir. Karboksil qrupu, NH2 qrupu mütləq olmalıdır. Sonra bura H və bura deməli, hər hansı bir R, məsəl üçün CH3 radikalını qoyub yazmaq mümkündür. Amin turşular kristal maddələrdir. Yüksək temperaturda parçalanmaqla əriyən, suda yaxşı həll olan rəngsiz maddələrdir. Zülalların sintezindən belə amin turşular almaq mümkündür. Onun üçün bayaqki kimi, deməli, asetat turşusu götürürük, asetat turşusu. Onun xlordan reaksiyasını yazıram. CH2COH üstə gələk H xlor. Yəni, belə bir yox, burada hidrogen bir dənə eləmədim ki. Üstə gələk H xlor. Yəni, hidrogen biri burada əvəz olmaqdan yazılır. Və ya NH3-dən yenə elə. Yəni, burada əvəz eləməkdən yazmaq mümkündür. Ərimə temperaturu, qaynama temperaturu, sıxlığı zaman keçdikcə artır. Amin turşulu sular həll olma qabiliyyəti izomerli. Bunlar isə azalır.